birbirinden farklı. Olabilir işte tiyatroda ömür boyu işte sen tanımazlar ama televizyonda bir iki defa çıktın. Rol beğenildi, sen bütün Azerbaycan'ı tanıyorsun. Səhniyə çıxəndə mən hər şeyi unuduram. O tamaşaçıları görəndə, salonu görəndə elə bir mən həyata qayıtdım. Və biri digərindən maraqlı sənət taliyyələri. Biz həyatda hər şeyi görürük. Həyatın acılarını da, keşməkeşlərini də. Ömrün fəsillərindən.